Salam hörmətli tamaşaçılar. Dünyaya baxış proqramının həftə sonu buraxışında sizləri xoş gördük. Amerikanın Səsin televiziya studiyasında mən Anar Fərəcovam. Quş, balıq və ya ceyran sürüsünün qəfildən istiqamətini necə dəyişdiyini yəqin ki görmüsünüz. Hər bir fərd sürüyə eyni vaxtda uyğunlaşır. Britaniyalı araşdırmacılar uzun illərdir alimləri məhdəl qoyan bu davranışa aydınlıq gətiriblər. İngiltərənin cənub sahillərində sığırçın sürüsü göydə cürbəcür rəqslər edir. Onlar aramsız olaraq istiqamətlərini rəhbərlərinin əmrinə əsasən dəyişirlər. Quşların hərəkəti mütəşəkkil təşkil olunduğundan hansı quşun sürüyə başçılıq etdiyini müəyyən etmək çətindir. Warwick Universitetindən bir qrup alim deyir ki, buna səbəb quşlarda instinkt olaraq optimal sıxlığı qorumaq ehtiyacının olmasıdır. Onların sürü halında bir yerdə olmaları yırtıcılardan qorunmalarına kömək edir. Araşdırmanın rəhbəri Daniel Pierce deyir ki, sürüdəki hər bir quş eyni məlumata sahibdir. Hər bir fərd davranışını müstəqil olaraq seçir. Bu kənardan çox mütəşəkkil struktura oxşayır. Ancaq əslində, bütün fərdlər eyni şeyi eyni vaxtda edir. Video çəkilişdə yırtıcı quş tərəfindən izlənən sığırçınlar eyni davranışı nümayiş etdirir. Bu daha sonra bir sürü sığırçının uçuşu kompüter alqoritm modeli ilə təsdiqlənib. Çünki sürü hər zaman sıx olduğundan, fərdlər ancaq yırtıcı quşu görə bilir. Onlar yəqin ki, digər quşların da yırtıcıya reaksiyalarını görür və onlar bu məlumatı aralarında bölüşdüyü üçün yırtıcı onları ayırsa belə, onlar yenidən birləşirlər. Fizika üzrə professor Matthew Turner deyir ki, havada işləyən hər şey suda da işləyə bilər. Balıqlar biraz quşlardan fərqlənir. Onların digər hissləri də var. Məsələn, onlar təzyiqi ölçə bilir. Ancaq onlar görüntüyə əsaslanan orqanizmlərdir. Onlar bir-birlərinə baxaraq hərəkət edirlər. Biz düşünürük ki, çox oxşar model balıqların da davranışlarını izah edə bilər. Alimlər quşların davranışlarını başa düşməyin, onlara kiçik robotları istiqamətləndirmək üçün alqoritmlər qurmağa kömək edəcəyini deyir. Dünyaya baxış həftə sonu buraxışını izləyirsiniz. 3D çap kimi tanınan texnologiya 3 ölçülü cisimlərin prototiplərinin istehsalı üçün uzun vaxtda istifadə olunur. Londonda keçirilən sərgidə avtomobil, paltarlar və cihazların prototiplərinin istehsalında 3D printerlərin təkmilləşməsi nəticəsində zamana və pula qənaət edilməsi nümayiş etdirilib. Bu avtomobil saatda 320 km sürət yığa bilir və Le Mans adlı 24 saatlik yarışda iştirak edəcək. Bu, Britaniyanın yarış avtomobillərinin vətəni olan Silverstone şəhərində yerləşən Straka Racing şirkəti tərəfindən düzəldilən bir neçə prototipin nəticəsidir. İdman avtomobilləri elə bir rəqabətli sənayedir ki, əgər sən geri qalsan, onlara çatmaq demək olar ki, imkansızdır. Digər rəqibləri kimi Straka şirkəti 3D printerdən istifadə edərək komponentləri bacardığı qədər tez çap və dizayn etməyə çalışır. Hazırda isə şirkət 3D çap texnologiyasından istifadə edərək avtomobil hissələri istehsal edir. Bu, dəmir löhvəsini kompüter nəzarətinə verərək istədiyin formanı əldə etmək deməkdir. Biz avtomobillər üçün buffer, aksesuarlar kimi aerodinamik komponentləri istehsal edə bilirik. Biz materialların xüsusiyyətlərinin, idman avtomobillərinin komponentlərində də istifadə üçün çox dayanıqlı, sərt, möhkəm və yüngül olduğunu aşkar etdik. Hollandiyalı şirkət yanğına həssas ərazilər kimi problemlərə qarşı gündəlik yaşam üçün istifadə olunacaq kiçik dronlar düzəldir. Biz hazırda dronlar arasında əlaqə yaratmaq üzərində işləyirik. Bu, bir dronun digəri ilə danışması deməkdir. Gələcəkdə dronlar daha da ağıllı və kiçik olacaq və təsəvvür edə bilmədiyimiz şeyləri edəcək. Filmlər üçün kostyum istehsal edən şirkət 3D çap texnologiyasına çox yararlı olduğunu düşünür. Əvvəllər biz prototip düzəltmək üçün çox pul investisiya edərdik. Əgər prototip uyğun gəlməzdirsə, bunu yenidən düzəltmək üçün həftələrlə vaxt sərf edərdik. İndi isə modifikasiya çox tez başa gəlir.
Moda dizaynerləri bununla razılaşır. ABŞ 3D printer istehsalçısı Stratis şirkətinin yaradıcı direktoru Noyami Kaemfer deyir ki, 3D printer hələ də təkamül edir. We're still waiting for 3D printed materials. Biz davamlı və sərt materialları çap edən 3 dimensiyalı printerlərin kəşfini gözləyirdik. 3D çapının qatlardan meydana gələn texnologiya olduğunu bilirik. Lifi sərt olan materialı çap etmək üçün həqiqətən də tərkibində hər zaman lif olan materialımız olmalıdır. Fiber going through the material. Bu yaxınlara dək 3D çapdan əsasən plastik cərrahlar, memarlar və istehsalçılar son məhsulun sadəcə görüntülənməsində istifadə edərdi. Dünyaya baxış proqramının həftə sonu buraxışında bu qədər. Mən Anar Fərəcov, Amerikanın Səsinin televiziya studiyasından sizinlə sağollaşıram. Gələn görüşə dək.